Vanqanın bu illə bağlı dedikləri çoxlarını heyrətə gətirib. Deyibmiş ki, 5-2 bir yerdə olanda yer kürəsində bütün insanlığı əhatə edən hadisə baş verəcək. Planeti elə bir virus bürüyəcək ki, 100 minlərlə insan məhv olacaq. Lent.az xəbər verir ki, bu barədə Rusiya mətbuatında Vanqanın yaxın dostu, jurnalist Sergey Kostorni məlumat verib. Deyib ki, mən hesab edirəm, Vanqa koronavirusu nəzərə tutub. Onun söylədiyi 5 dənə 2 olan tarixlər isə ya 22.02.2020 ya da 02.12.2020-dir. Vanqanın dediklərinə görə bu virus hardasa vəbadan dönmə bir virusdur və tarixdə nə vaxtsa olub. Bu, onun ikinci həyatı olacaq. Mütəxəssislərin fikrincə, koronavirus 1965-ci ildə olub və sonradan onun növləri yayılıb. Çox da ümitsiz olmayaq. Vanqa yaxşı proqnozlar da verib. Məsələn, deyib ki, virusun ömrü 3 ay olacaq və tezliklə onun vaksini tapılacaq. Təəssüf ki, o vaxt ərzində çox insan ölümü olacaq. Vanqa 2020-ci ildə hansısa asteroiddən də bəhs edib. O düşəndə qara kül kimi yer üzünü alacaq və günəşin üzünü tutacaq. Çaylar daşacaq, böyük bir ərazi yer üzündən silinəcək. Bütün bunlar Vanqanın bizə birbaşa dedikləri deyil, yəni inanmamaq haqqımız var. Bunları mətbuata onun dostları və yaxınları yayır ki, güya Vanqa deyib. Bəlkə nə isə məqsədləri var, odur ki, ürəyinizə salmayın. Bəzən hətta onu deyənlər öz fantaziyalarını da əlavə edirlər. Sonuncu fikirləri də ekspertlərin rəyidir.